ötən ilin sentyabr ayının 25-də mən Facebook'un rəhbərliyinə şəxsən müraciət eləmişəm. Bu o məsələ ki, bu günləri açılıb və bu günləri bu bir iki gün əvvəl Guardian qəzetində çıxıbdı. Mən marka bugün müzakirə olunan məsələlərlə bağlı deməli ünvanlı məktub göndərmişəm. Ötən ilin sentyabrında bir məktub hazırladım və bunu mən ilk dəfə sizə açıqlayıram. Bir məktub hazırladım və göndərdim. Baş verən, bax, bu Guardian qəzetində göstərilən faktların aşağı yuxarı demək olar ki, hamısını mən o məktubda göstərmişəm.